Tamam dostlar, hoş gördük her birinizi. Dostlar, bugün baklava hazırlayırız. Gəncə baklavası. İnşallah ki, yaxşı alınar. Bunun üçün bizə lazımdır 200 qram yağ. Yağı qoyuruq əriməyə. 2 xörək qaşığı. Smetan, 3 ədəd yumurtanın tarızı, yarım çay qaşığı maya, bir stəkan süt, südü, yağı töktüm, yumurtanın sarısını töküreyim. Smetanı töküreyim. Qədər maya. Apardığı qədər un. Dostlar, bax, belə bir qatılıq doğmalıdır, kəndirin qatılığı. Birilərinin üçün təmizləmiş qozdu. Birilərindən götürüm üzər üçün. Dostlar, 700 qram qozdu, 550 qram şəkərdir. Bir də hil tökürəm. Dostlar,
Dostlar, 220 qram alt, biri alt, biri üst. Kündənin biri 220 qram. Aralar üçün isə 100 qram kündələr. 12 ədəd kündə olur. Tavanı yaxşıca yağlayırıq. Hər yuxuya, hər lavaşın arasına 2 qaşıq yağ tökülür. Dostlar, qalın, yekə böyük kündəmizi yaydıq, yağladıq, qalaca kündənin üzərindən qoyuruq. İçlik tökmürük dostlar. Dostlar, bu mənim ölçümdür, mürəbbə qabıdır, bununla bir hər layımıza içlik dökürəm. Bundan sonraki qatımız üst qatıdır. Bax, bu qatada, 11-ci qatada yalnız yağ sökülür. Ona görə içlik tökülmür ki, sıralı olsun düzü, daha şumalı olsun.
Şirəsini hazırlayırıq dostlar. 2 stəkan şəkər. 2 stəkan da su gəlir dostlar. Kaynayıp bak bir de kaynayan da. Bıçakla yeniden kestiğimiz yerden kesirik. Hazır, oradan bugün yağ sərdik. Bursa bir dolu qaşıq bal tökürəm. Muallarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi Yardımlı dağlarındadır, bir hissəsi Lerik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldır da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diyastaza verən baldır. Dostlar, şərbətin hazır olmağını baxın, görürüz, iri-iri şəriklər əmələ gəlir üzərində. Onda limon dilimi turluyuruq içərisinə. Azca da limonun suyunu sıxırıq ki, qəntləşməsin. Dostlar, üst gözünə qoyduq, üstünü keçirdik, söndürdük, yəni. Alt hissəsini 150 dərəcədə qoyduq, bişdi. Alt tam bişdikdən sonra altı lap aşağı elədik, qoyduq bunu aşağıya. Yəni, sobanın alt gözünə. İndi isə yandırdıq üst gözünə. Tam alt bişdikdən sonra yandırdıq üst gözünü və tez-tez nəzarət edirik. Hərbiyə-hərbiyə bişirir ki, hər bir tərəf eyni bərabərlikdə qızarsın. Amma alt gözünün, üst gözünü eyni yandıranda paxlavanın içi yaxşı çıxır. Əziz dostlar, mənə sual verirlər ki, paxlavanın niyə belə gözəl çıxır? Mən paxlavanı sobaya qoydumsa, mən bunun qabağından saatlarla otururam qabağında. Buraxmıram. Dostlar, təxminən bir saatdir ki, artıq mən sobanın qarşısındayım. Thank you.
İnşallah ki yaxşı çıxar, kötü şirniyyatıdır. Tortdur. Ona da yumurta gedir bu torta. Bir stəkan şəkər, bir stəkan, bir də yarısı, stəkanın yarısı un gedir. Bir ədəd də qabartma tozu. Çox vaxt içimə qabartma tozu vurmuram, amma vurduğum vaxtlarda olur. Önce yumurtaları biraz mikserle çırpırız. Kabartma toz tökülen bir çimdik. Bir paket kakao, 50 gramlıqdır dostlar, stəkan yarımda un. Dostlar, 160 dərəcəli sobada bişiririk. Dostlar, tortun ikinci biskvitini hazırlayıram. Eyni ilə 10 yumurta, 1 stəkan şəkər, stəkan yarım un, yarım paket qabartma tozu. Bir fərqi ondadır ki, buna kakao getirir, sadədir. Mən tavam böyük olduğundan 10 yumurta vururam. Tavaya görə yumurta dəyişir dostlar. Dostlar, bisküvitimizin kremini hazırlayırıq. 400 qram yağdır. 200 qram qaynadılmış suşun ilə qarışdıracaq. 200 qramı sadə malko ilə qarışdıracaq, sadə suşun ilə.
yoxsa indi sadə sıxışan ilə olan krem hazırlayaq. Bir stəkan qoz ləpəsi doğrayırıq. Biraz oğuntu götürürük hündür yerlerinden. Kremlendikten sonra biraz, çok yok, biraz qoz səptim. Çirək səmir. Dostlar, ilk önce qozu dökürük, qozu yapışsın.